Yayın bitməsi ilə bir çoxlar üçün turizm dövrü bitmiş hesab olunur. Bəzilərin fikrincə istirahətin həzzini məhz yay müddətinə çıxarmaq olar. Müasir turizmçilikdə qrup halında olan turist səfərləri daha çox inkişaf edir və əsas bu növləri var. Ekoturizm, istirahat turizmi, dini turizm, idman və gəzinti turizmi, bel çantası ilə tur, yəni avtostoplar, sağlamlıq turizmi, biznes turizmi, təhsil turizmi, macəra turizmi, mədəniyyət turizmi, ruhlandırıcı turizm və s. Əlbəttə, bu səfərlərdən gözləntilər çox önəmlidir. Axı yay müddətində başlıca tələblər siyahısına günəş, dəniz, qum, kondisionerli otaqlar və Wi-Fi imkanları daxildir. Təbii ki, zövqünüza uyğun istirahəti seçmək sizin istəyinizə və imkanlarınıza bağlıdır. İstər macəra turizmi ilə adrenalinizi ən yüksək səviyyəyə qaldıraq, istərsə də şəhərin səs-küyündən ayrılaraq bir neçə gün sakit kənd həyatınızı təcrübədən keçirə bilərsiniz. Lakin payız turistlər üçün əsas prioritetlər mənzərəli, bənzərsiz təbii olan yerlər, meşədə gecələmək, quşların səsini eşitmək, dağlara çıxmaq, təbii bulaqlardan su içmək, bir sözlə təbiətin qoynunda dincəlmək, ocaq başında bişən təamlardan dadmaq istəyidir. İndi isə keçək dünya təcrübəsinə və turistlər maraqlandıran ən vacib suala. Görəsən bu səyahət bizə neçəyə başa gələcək? Sakit okeanda 250 adadan ibarət olan Palay. Dağlıq meşələri və nəsil kəsilməkdə olan bitki növləri də bütün dünyada ekoturizm həvəskarlarını özünə cəlb edir. Norveç. Təbii və vəhşi təbiətin əsrarəngiz harmoniyası. Kristal kimi təmiz suları, insan əli dəyməmiş təbii qarlı örtülü dağ meşələrini görməyə mütləq dəyər. Kenya. Ölkə ərazisində çimərlikləri, dağları, səhraları, gölləri, meşələri olan 50 park var. Dominikan sualtı aləmə marağı olan hər kəsi səyahət etməyə dəvət edir. Dalğıc və eyni zamanda alpinistlər üçün ən uyğun turistik təyinatlardan biridir. Costa Rica ekzotik meşələri, mağaraları ilə bütün macəra həvəskarlarına istirahətə çağırır. Buzlaqlar arasında gəmi və qayıqlarla səyahət sizə əsl ekstrem və həyəcan yaşadacaq. Antarktika. Sizə arzular dünyasını aparacaq bu ağ landşaftın qoynunda minlərlə qağayı və pinqvinlərin həyatını sanki sənədli film izləyirmiş kimi müşahidə edib zövq alacaqsınız. Himalay dağları və dünyanın ən yüksək zirvəsi olan Everest. Nepalda yerləşən bu təbii gözəlliklər hər il minlərlə ekoturizm həvəskarlarını özünə cəlb edir. Braziliyada daha çox Amazoniya adı ilə tanınan sahə. Bu bölgə dünyanın ağciyəri hesab olunur. Blue Mountain, Mavi Dağlar, Avstraliyada yerləşən dağ regionudur. Təbii gözəlliklər, hündür şəlalələr, dərin dərələr, təbii cüngli meşəsi. Bir sözlə, ekoturizm həvəskarları üçün əsl cənnətdir. Qayıdaq Azərbaycana. Azərbaycanda turizm agentliklərinin ekoturizm paketləri müxtəlif qiymətlərdir. Məsələn, 5 barmaq dağına səyahət qrup formasında 30 manata başa gələcək. Şahdağ dağına yürüyüş qrup halında 5 gün 4 gecə 640 manat. Şamaxıya səyahət qrup halında 4 gün 3 gecə 290 manat. Bazardüzü zirvəsində yürüyüş qrup halında 5 gün 4 gecə 640 manat. Qrup halında olan 2 günlük turlar isə bunlardır. Göygöl turu 2 gün 88 manat hər şey daxil. Qax, Şəki, Qəbələ 2 gün 85 manat hər şey daxil. Lerik 2 gün 105 manat hər şey daxil. Qrup halında günlük tur qiymətlərinə gəldikdə isə Quba Təncaltı Afucan şəlalə turu 27 manat, İsmailı Lahıc turu 23 manat, Quba Xınalıq turu 30 manat, Masallı Yardımlı turu 25 manat, Qəbələ turu 22 manat, Quba Qusar Laza turu 25 manat, Nabran turu 30 manat, Oğuz Xalxal Qəbələ turu 25 manatdan başlayaraq təklif olunur. Adətən tur paketlərə nəqliyyat, səhər yeməyi, çay süfrəsi, foto çəkiliş, tur rəhbərləri, yəni ekskursiyalar daxil olur. Əgər nahar yeməyi də sifariş verəcəksinizsə, əlavə 10 manatınızdan da keçməlisiniz. Ancaq bu qiymətlərə muzeylərə giriş biletləri daxil deyil. Eyni zamanda Naxçıvanın müxtəlif bölgələrinə də ekoturlar mövcuddur. Məsələn, Batabat, Əshab-ı Kəf, Naxçıvan şəhər turu,
Bir gecəlik qidalanma və qonaqlama daxil tur paketlər avtobusla 139 manat və təyyarə ilə isə 206 manatdan başlayaraq təklif olunur. Turagent vallar tərəfindən təklif olunan bu tip ekoturlara daha çox qrup halında qatılsanız, sizə pulunuza qənaət etməyə imkan verəcək. Təbii ki, daha münasib qiymətlər üçün özünüz də detallı axtarış apara bilərsiniz. Məsələn, 3-4, bəzənsə daha çox agentliklərin təkliflərini öyrənin, sonra seçin və ucuz qiymətlərə aldanmayın. Çünki bəzən şirin işləndirici təkliflərin arxasında sadəcə yaratmaz təklif durur. İstirahat əvəzinə əksinə, əsəblərinizi daha da pozulmaqdan qoruyun. Bu arada səfər zamanı özünüzlə ortopedik və rahat idman ayaqqabısı, çadır, kəndir, fanar, balıq ovu tur paketi daxildirsə, tilov götürsəniz daha münasib olar. Təbii ki, istirahətinizin artıq ayrılmaz hissəsinə çevrilmiş fotoaparat və selfie çubuğunu da unutmayın. Yay müddətində əgər istirahətə çıxa bilməmişsinizsə, qüssələməyə ehtiyac yoxdur. Həftə sonu, hətta 2 günlük istirahət sizin bütün həftə ərzində itirilmiş enerjinizi geri qaytaracaq. Özünüz üçün və istirahətinizə zaman ayırın. Bunu düzgün planlaşdırmaq üçün isə biz varıq.